Müdafiə Naziri general polkovnik Zakir Həsənovun rəhbərliyi ilə xidmət müşavirəsi keçirilib. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Müşavirədə nazir müavinləri, qoşun növü komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri, həmçinin videobağlantı vasitəsi ilə hərbi birlik və birləşmə komandirləri iştirak ediblər. Zakir Həsənov bölmələrin döyüş qabiliyyətinin yoxlanılmasının nəticələrini yoxlamaları nəticələrini yüksək qiymətləndirən nazir Döyüş hazırlığı tədbirlərinin maksimum real döyüş şəraitinə uyğun təşkil edilməsi dair hədiyəti üzrə vəzifəli şəxslərə müvafiq göstərişlər verib. Müşavirə zamanı sərhəddə eləcə də Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Qarabağ istsadi rayonundakı ərazilərimizdə mövcud əməliyyat şəraiti genişləndirilib. Hazır ehtimal olunan təhdidlərə qarşı qabaqlayıcı tədbirlərin görülməsi barədə konkret tapşırıqlar verib. Misavrədə xüsusilə sərt iqlim şəraitində çətin relieflər ərazilərdə dislokasiya olan bölmələrin döyüş qabiliyyətinin yüksə səviyyədə saxlanılması, eləcə də xidməti döyüş tapşırıqlarının yenilənətməsi zamanı təhlükəsizlik qaydalarına əməl edilməsi və yanğın əleyhinə zəruri tədbirlərin görülməsinin vacibliyi qeyd olunub. Döyüş növbətçiliyinin aparılması zamanı sayqlığın artırılması barədə konkret tapşırıqlar verilib.